Ben de gelenlerin kim olduğunu bir neçə dəqiqədən sonra biləcəksiniz. Və mən hələ də məhtəl qalmışam ki, nəzakət hər gün gəlir oturur. Bir dənə aralarında, valla nəyə gülürsən nəzakət, gəl bura hələ, bax nəyə gülürsən, başına dönüm, nəyə gülürsən sən, bax bir dənə mənə de görüm, bax de görüm, bax bu boyda səhz, oturma, gəl yanıma, oturma, nə oturursan ki, rahatsan, çox rahatsan, elə bil ki, belə domodduğa gəlirlər, belə deyək ki, gəlirik bura, burada belə istirahat edirlər, kondisioner işləyir, qəşək vurur hava, ləzzət edir, yemək verirsiniz, ləzzət edir, gəlir, oturur, gedir, domodduq necə olur? Yox, mən ona, onunla danışıram, sizinlə danışmıram. Niyə nəzakətlə danışa bilmirsən? Eyni frekanslarda deyirsiniz. Yox, mən biraz, məsəl üçün Hüseyn doktor var, göstərdilər. Bayaqdan deyirəm ki, adama ləzzət eləyir onunla danışmaq. O qədər məntiqlidir, o qədər ritorikası gözəl. Nəzakətlə danışmaq sizə ləzzət eləmir. Yox, mən hazırda sizinlə danışıram. Yox, mənə maraqlı ki, siz nəzakətlə danışmaq istəyirsiniz, yoxsa danışmaq istəmirsiniz? Yox, hal-hazırda yox. Niyə? Nəzakət xanımla danışmasın, gələsən akademiyanı qutarasan. Hansı akademiyanı? Milli Elmlər Akademiyası, oranın üzvü olasan. Haqda. Mən evladını sevməyən insanlara hörmət eləmirəm. O gün barışda axı, öptün qucaqladın axı, ay nəzakət. Zahir bəy, mən ona nə deyirəm? Mən deyirəm ki, uşağı rahat bıraxsın, belə azadlığa versin. Mən ona hiç demirəm ki, mən uşağı bir gün sabah, elə bir gün buradan efirdən çıxdım, getdim İsmailə, sabah 3 gündən sonra qayıdım gələcək yanıma, uşağı gənə qışqırda götürüb gələcək Bakıya, gənə düşəcək küçələrə, gənə maşın vuracaq, gənə başqa hərəkətlər olacaq. Mən yaxşı bilirəm. 5 ildir onların yanındadır. 5 ildir onların yanındadır. Zahir bəy, 5 il onların 5 ildir, 5 ildir onun yanındadır. Zahir bəy, 5 il onların yanındadır. Yazıda başına gözünə döyməkdən öldü orada. 5 ildir onun yanındadır. 5 ildir onun uşağı bir şey olmadı, Allah göstərməsin, heç nə olmadı. Niye? Nə oldu elə, sən belə, niyə sən birdən-birə belə qərara aldın ki, sənə, mənə maraqlıdır. Bax, sənin yanındaydı bu uşaq. Hə? Məktəbə gedirdi. Hə, mən bir çilfə qoymuşam da, nə varım, ondan sonra gəldilər, apardılar da. Sənətləri niyə vermədin bəs? Sənətlər anasında idi. Hansı anasında? Bax, sənin pensiya yaşında deyil, təqayyət yaşında deyil. Sən hardan qazanırsan ki, o uşağı saxlayasan? Mənə bir dənə gəlir mənbəyini göstər. Zahir bəy, o nə soruşur, o hard işləyir. Sən mənə sualıma cavab ver. O hard işləyir. Sən işləyirsən? Mən işləmirəm. Bəs nə qazanırsan ki, uşağa nə yedizdirəcəksən? Olandan. Nə olandan? Sənin olandan deməyə ixtiyarın yoxdur. Əlim nəyə gücüm çatır ona? Yox, sən bax o bəyə çatır ona. Talib bəydən soruşaq görək, evladı buna etibar eləyirəm mi? Yox, niyə, Zabir bəy, açımdan ölmürəm ki. O ata, bax, bax, bax o kişi, qalx ayağa bir dəqiqə. Bax o kişi, dövlət tərəfindən laqeyd ata kimi, yararsız ata kimi və yaxud da övladına işkəncə verən ata kimi qeydiyyata düşüb? Yox. Bu qadının nə ixtiyarı var, onun uşağının əlini alsın, öyrətsin ona qarşı ki, sənin uşağını sağa vermirəm. Mən ona öyrətməmişəm. Bu nə ixtiyarı var? Hüquqla sənin nə ixtiyarın var? Zavir bəy, mən ona öyrətməmişəm. Uşağa deyən İskəndər. Mən zavıramsa, sənə nazəkətsən. Nazəkət xanım. Zavir bəy, mən ona... O insan atalıqdan, mən demirəm ki, atalıq, o atalıq... Sənin ixtiyarın yoxdur cəmatın uşağını əlindən alıb ona verməməyə. Mən də verməyəcəm ona, bax, axıraca mübarizə getirməyəcəm. Sənin nə ixtiyarın var? Zahir bəy, əgər dövlət tərəfindən deyirsənsə, əgər talih, həqiqətən uşağı diləndirirsə... Mən sizə bir şey deyim, mən sizə bir şey deyim, hüquq müdafiəçisiniz siz. Bəli. Baxın, məhkəmədə uşağın nənə ilə ananın, atanın arasında qoyub müzakirə eləyirlər ki, uşaq kimə getsə, ana ilə atanın arasında uşağın rəyi fikirləri söylənilir. Burada nənə ilə atanın arasında rəyi necə soruşulur? Zahir bəy, nəzakət xanım deyində həqiqətləri varsa diləndirir, işgəncə verir, onda dövlət. Sübut eləsin, atanın hüquqına məhrum edə bilər onu. Sən sübutu ortaya qoya bilmərsən. Yaxşı Zahir bəy, onda mən çıxım gedim İsmailiyə, mən aparım onları, qoyum ekspertdən keçirdim, gətim onların bəy mən gözünə soxum. Nəyi? Sən oğulla danışırsan, bu nə cür danışırsan? Mənə oğul lazımdır öyle. Mənə uşağın həyatı lazım ki, uşaq həyatı ölür. Mən bir nəniyə nətər inanım ki, oğlun sevmir, amma onun balası sevmir. Oğluma deyə gözünə soğaram. O zaman məhkəmədə yəqin ki, psixologlar da olur da, otururlar da. Məsələn, bir psixolog olsaydım, mən məhkəmə qurulsaydı, deyərdim ki, oğluna belə agresiv olan ana, nəvəsini nətər sevə bilər? Zahir bəy, ümumiyyətlə, əgər siz dediyiniz kimi olsaydı, bu qədər nifrət eləyən ana. İşgəyəbə və himayə şöbəsi bu nəniyə etibar eləməz. O atanın meyyarları yoxlanılmalıdır. Komissiya var, komissiyada ziyalı insanlar var. Zahir mənim, bir kəmə sözləyir. Psixologlar orada. Əgər talih imtina eləmiş olsaydı, könüllü. Nənəsi də, o başqa bir məsələ. Əgər talih bir gün sağdır, evladına sahib çıxmaq istəyirsə, nənənin burada hüquqi yoxdur. Yox, adam uşağın götürüb, hal-hazırda sən qanunsuz hərəkət edirsən,
Sən xalqın uşağını götür, deyirsən məsəl uşağını vermirəm. O xalqın uşağını, mənim uşaq oğlum götürür. O 7 il mən saxlamışam. Ay, istəyir 67 il saxla günə. 67 il saxlasan da, 5 il saxlamışdın, niyə verirdin, elə əvvəlcədən verməsin də. Mən verməmişəm, onu bala özləri gətiriblər. Körpə olublar. A, bu uşaq oğurluğu deyir. Nə oğur, o oğurlar oğurluq elib diləndirirlər, o düzdür. Nəzakət var. Zülüm eləyəndə düzdür, mənə qarşı çıxanda düzdür. Yox, sənə qarşı çıxmaqlarını deyə bilmərəm, amma uşağı diləndiriblər, sən düzdür. Aşıva dönərəm sənə. Salfetkə satmaq düzdür. O uşağın qıçı qolu. İcazə versən bir kəmə söz deyim, ay mama. Başıva dönüm, icazə versən bir kəmə söz deyim. Hər bir insanın səhvi olur, səhvim də olub. Səhvsiz insan olmur. O gündən səndən üzr istədim. Ayağı notda ölərəm, bağışla dedim. Hər dəfə də yenə də deyəcəm, ana bağışla, qurbanım bağışla. Gəl deyirəm heç nə səndən istəmirəm. Dava istəmirəm, şava istəmirəm. Sənə heç nə istəmirəm. Gəl bir də yerdə yaşayaq. Nə yaşamaq sənə fikrim yoxdur. Ay qadın, sən nəyinə yaşayırsan? Zahir bəy, əgər bir ananın ki öz evladına məhəbbəti yoxdur, sayğısı, qayğısı yoxdursa, deməli onun evladı da ola bilməz. Adam nə deyir? Deyir, gəl gedək bərabər yaşadı, özür istəyir. Zahir bəy, bir dənə xahiş edirəm. Gedin çəkiş gör, gedin. Görün mən kiminə yaşayıram, nə tər yaşayıram. Mən heç kimin qabısına gedib çörək yeyirəm. Nəzakət xanım, sənin həyatın bizə maraqlı deyil. Mən o gündə dedim. Dedim ki, mən bax demirəm ki, burada kimsə mənə gətirib yardım eləsin, kömək eləsin. Mən bax gedirəm börkən yığıram, zoğal yığıram. Ay bacı, börkənlə zoğal da bir müddət olur da, bir ay olur. Sən 12 ayın bir ayını deyək ki, börkən yığdın. 11 aydan ağarırsan. Mənim Allaha şükür, qardaşım var, bacım var. Niyə mənə köməkli eləyirlər, mənim geyimimə, paltarıma. Sənə qardaşım maraqlıdır, yoxsa oğlum maraqlıdır? Mənə 5 il, 6 il, 5 il içindədir, yaxşı. Deyirəm, soruşuyam ki, bir dəfə gəlib mənə 20 qəpik veribsə, deyim, veribsə, deyim. Maraqlıdır. Kim maraqlıdır sənə? Bir dəfə mənə kart verdi, yalan deyirəmsə bilsin ki, sənə mənə kart verdi ki, apar ana, yoxlaşınan oğlu tarşadıdır, eşdirvəndə. Getdim çıxartmağa, getdim gördüm ki, bloklanıb. Kartı çıxartdım, qayıtdım, gəldim. Dekabrın 29-a. 30-u da o uşağı götürdü, Bakıya qışqırda-qışqırda meşənin içindən götürdü, gəldi. Bu səfərdə gələndə özü kartım verdi mənə ki, mama, get ginən, borc almışam, bacımdan borc almışdı. Aparıb bacımdan pulun verərsən 15 manata. Bacım da istəmədi, sağ olsun, çox sağ olsun. Mama, qalanda özün üçün xahiş edirsən, onu da blokladı. Nə böyük şey olub, 15 manatı geri qaytarmayıblar, halal olsun sənə. Amma oğlum bu boyda sənin gözünün qabağında haram olsun sənə. Yox, niyə bəs? 15 manatı qaytarmayan bacıya, can bacı 15 manatı qaytarmamısan, sənə halal olsun bacımsan. Oğlum burada sənə cəmaatın qabağında yalvarır, deyirsən ki, rədd ol, mən səni bağışlamıram. İstəmirəm, mənə o lazım deyil. Demək sən obyektiv adam deyilsən də. Zaur, bu boyda nifrətlə, içi nifrətlə dolu olan bir insana uşaq vermək olar. Evladı bu qədər nifrət eləmək olar. Hamımızın evladı səhv edir də. Valla, sən də olsa nifrət eləyərsən. Mən eləmərəm, mənim evladım neynəsə nifrət eləmirəm. Mənim üçün dünyada evladlarımın o qədər səhvləri olur ki, evladlarımın. Mən nifrət eləmirəm, çünki mən sevgi dolu adamam. Mənim içimdə nifrətə yer yoxdur. Valla sən də, kinə yer yoxdur. Valla sənin başına gələnlər sənə nifrət eləyərsən. Mən kimdən zövq almıram. Valla sən də başına gələn haqsa var, sən valiyə yox hamilə nifrət eləyərsən. Başına gəlməmək üçün əvvəldən başqa cür tərbiyə eləməliydim. Keçən dəfə də babu Zahir müəllim burada barışıq elan elədi. Mən sənə təhlikdə də demişəm. Tək mən deməmişəm, ha, yoldaşım da sənə deyib. Deyib ki, gəl bir yerdə yaşayaq. Yaxşı da olub səhvim. Yenə də mama, bağışda. Nə olar? Bu söz söhbəti qutaraq başıma dönürüm. Mən sənin ailəyə yaşaya bilmərəm. Deməli, mövzu budur ki, sən mövzu budur ki. Mövzu odur ki, sən aybənizdən boşan, gəl görmə. Boşanmaq demirəm. Sənin babını demək. O köydəyə Allah haqqı demirəm. Ancaq mən onun ərisini yaşaya bilmərəm. Yaxşı, sən oğlunu... Mən də sənə deyirəm. Mən də sənə deyirəm. Mən də aybənizdən boşanmayacağım. O da deyir, boşanmayacaq. Ay, mən deyirəm boşan. Mən sənə sözmüşəm boşan. Qulaq az. Aybəniz nətər adamdır? Mənə... Yox, yox. Ümumiyyətlə, sənə görə necə pisliyini de görüm bir. Mən onu çox şey görmüşəm. Məsələn. Açıb deməsin. Yox, niyə deyir? Yox, yox, mənə maraqlıdır. Mən başqa şey soruşuram. Mən başqa şeyə görə soruşuram. Mən başqa şeyə görə soruşuram. Aybəniz nətər adamdır? Pis adamdır da. Hə. Ən böyük pisliyi nədir? Mikrofona danış. Nə? Hər şey. Nə? Nə, məsələn, deyəndə məsələ bizim. Say da. Zavr bəy, mən açıqlamaq istəmirəm. Xahiş edirəm, açıqla. Açıqla. Yo, burada milyonların gözünün qarşısını açıqla. Problemi ictimailəşdirmisən, problemi bilməlidir. Nəzakət, mənə açıqla.
Mənə açıqla. Gəl bura Aybəniz. Bir həftə Aybəniz gəl bura. Saxlamamısan, məndə nə pislik görə bilərsən? Səndən hər şey. Nə də, nə? Nə də? Məsəl üçün nə? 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 Nə də? O ay Allah, mən burada soruşuram. Nə mənə cavab vermir? Mən istəmirəm. Və qurban olum. De də birini de. Deyə bilmərəm. Xahiş edirəm, mə deyə bilmərəm. De nə? Gizdin de mənə de. Mənə de, gizdin de, de. Gizdin de, gizdin de. Oğluva qarşı nə edibdi? Mikrofonu. Qarşı mən onu başa çevirəm. Yo, oğluva qarşı nələr eləyibdi? Oğluna qarşı çox şey. Özü bilər, onları söyləyirəm. Nə eləyib də? Bir dənə deyə bilərsən? Zabitcə mən deyim də. Ay yo, ben yo, mən başqa şey deyəcəm. Mən başqa şeyə görə mən deyəcəyim bir sual var. Mən ona görə soruşuram. Mən sizin buna qarşı elədiyi ən böyük pislik oğlunu əldən almaqdır. Yo, yo, nə var ki, alıb Allah xoş. Mikrofon. Yo, deyəsə, bax, Aybəniz, ya, Aybəniz pis deyil, oğlum Allah xoşbəxt eləsin, amma mən düşmənəm bu adamlarına. Ay bala, niyə tək qalırsan, qoy balalarını da gəlsin, sənin evində qalsın. Siz köçün onun evinə. Köçün onun evinə. Qəbul edəsin, gedim. Köçürlər, sənin evinə köçürlər. Onun da orada hüququ var da, gəlirlər sənin evinə. Raf Ağdaşdan gəlmişdi sənin yanıva. 10 gün Rafı yanıma qoymadın, mən İsmailiyə sənin evivə gəldim. Dajı... Vaqon, yaşadığım vaqona. Mənim yıxamdan tutum, nə tərik tərədin ki? Vaqonda yaşırsan sən? Oğlumu sənə verməyəcəm. Oğlumdan əl çək. Oğlumdan ayrıl. Mən sən oğlumun yanında istəməyəcəm. Məni çıxartmadın. Yalan danışma. Allah yalan danışma. Mənim oğlum üşüm, mənim qapıma gələn kimi başlayırsan... Sən ki, qoym, harada qaldın, neynədin, nə qardın? Allahım, mənə qoymuşsan ki, mənə bir dənə çay, mən çay istəmirəm, söz gəlişi, söz gəlişi. Allahım, mənə bir dənə, məsəl üçün, söz gəlişi deyəndə ki, deyirəm ki, ay uşaq, məsəl üçün, dur, get filan şey gətirmək, onu da sən icazı vermişsən mənə. Allah, sən nə qədər kinli adamsan. Sən elə aybənizsən. Sən nə tər kinli adamsan. Mən dərdimi açma, çox şeylər açıb deyərəm. Sən çox kinli adamsan. Onun əlindən alıb nədir? Qardaş, iki dənə oğlun var, evlənəcəklər. Sabah sənin əlində üç oğlun var. Sabah evlənəcəklər. Belə çıxır ki, kimsə evlənib gedib ayrı yaşayacaqsa sənin oğlunu əlindən almış olur.